Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Gələn il əmək haqqı orta hesabla 40-50% pensiyaların həcmində orta hesabla 40-45 manat artım olacaq. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Onun sözlərinə görə 2022-ci ildə təqaüdlərin və sosial müavinətlərin bəzilərinin həcmində 2 dəfəyə yaxın artımlar olacaq və ona görə də bahalaşma fonunda sosial rifahını qoruyan addımlar da atılmalıdır. Milli Məclisdə gedən büdcə müzakirələri zamanı qeyd olundu ki, gələn ilin birinci yarısında bahalaşma tamamilə dayana bilər. Bu il inflyasiya orta hesabla 8-10% həcmində idisə, gələn il 3-4%-ə qədər inə bilər və bu qazancın xərci üstələməsi deməkdir, deyə Musa Quliyev əlavə edib. Təhsil Nazirliyinin əsas mətbu orqanı olan Azərbaycan Məktəbi Jurnalının keçmiş baş redaktoru Rahil Nəcəfovun Azərbaycan Milli Elmlər Akademiyası əməkdaşlarının pulunu mənimsədiyi iddia olunur. Bu barədə zərər çəkmişlər məlumat verib. Bildirilir ki, Nəcəfov akademiyanın bir neçə əməkdaşını nazirlikdə işlə təmin edəcəyi, xaricdə aldıqları diplomların Azərbaycanda tanınacağı, disertasiya işinin yazılacağı, eləcə də xarici nüfuzlu jurnallarda məqalələrinin dərc ediləcəyinə inandıraraq onlardan 3-5 min manat məbləğində pul tələb edib və əməkdaşların pulunu mənimsəyib. Zərər çəkmişlər Rahil Nəcəfovun qanuna zidd əməlləri ilə bağlı polis orqanlarına şikayət edib. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, Rahil Nəcəfov Neçalar rayonunun Dördlər kəndində anadan olub. O, 2012-ci ildə Akademiyanın Fəlsəfə və Sosiologiya İnstitutunun Şərq Fəlsəfəsi Filosoflarının irrasional görüşləri haqqında disertasiya işi müdafiə edərək fəlsəfə üzrə fəlsəfə doktoru elmi dərəcəsini qazanıb. 2016-2017-ci illərdə Akademiyanın Qafqazşünaslıq İnstitutunda elmi işlər üzrə direktor müavini vəzifəsində çalışıb. 2018-2020-ci illərdə Təhsil Nazirliyinin əsas mətbu orqanı olan Azərbaycan Məktəbi Jurnalının baş redaktoru olub. Bu il noyabrın 16-sında Ermənistanın sərhəddə törətdiyi təxribat nəticəsində həlak olmuş hərbçilərin vərəsələrinə və yaralanmış hərbi qulluqçulara birdəfəlik sığorta ödənişlərinin həyata keçirilməsi prosesinə başlanılıb. Bu barədə Azərbaycan Sığortaçılar Assosiasiyası İctimai Birliyinin icraçı direktoru Elmar Mirsalayev bildirib. Həmin döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun 7 hərbi qulluqçusu həlak olub, 10 hərbi qulluqçu isə yaralanıb. Həlak olmuş 7 hərbi qulluqçudan 2 hərbçinin vərəsəsinə Dövlət Sığorta Kommersiya Şirkəti birdəfəlik ödəniş həyata keçirib. Digər 5 şəhidimizin vərəsəsi və yaralanmış 10 hərbi qulluqçudan ödənişlə bağlı şirkətə hələ müraciət daxil olmayıb. Onlar da eyni qaydada müraciət edərək birdəfəlik sığorta ödənişlərini əldə edə bilərlər, deyə o qeyd edib. Bundan əlavə, helikopter qəzasında şəhid olmuş hərbi qulluqçuların vərəsələrinə və xəsarət almış hərbçilərə birdəfəlik sığorta ödənişləri ediləcək. Ödənişlərin həyata keçirilməsi prosesi hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası haqqında qanun ilə tənzimlənir. Bildiyiniz kimi, 30 noyabr tarixində Dövlət Sərhəd Xidmətinin Mi-17 tipli helikopteri Qaraheybət təlim meydançasına iniş edərkən qəzaya uğrayıb. Qəza nəticəsində 14 hərbi qulluqçu şəhid olub, 2 hərbi qulluqçu isə yaralanıb. Azərbaycan Sığortaçılar Assosiasiyası olaraq bildirmək istəyirik ki, sığorta sistemi bu kimi hadisələrdə sığorta ödənişi həyata keçirir. Bu proses hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası haqqında qanun ilə tənzimlənir. İcraçı direktorun sözlərinə görə birdəfəlik sığorta ödənişləri müxtəlif kateqoriyalar üzrə hesablanır. Müvafiq qanuna görə həqiqi hərbi xidmətdə şəhid olması halında hərbi qulluqçuların vərəsələrinə 11 min manat, eyni zamanda orqanizmin funksiyasının 80-100% itirilməsinə görə 8800, 60-80% itirilməsinə görə 6600, 30%
60% itirilməsinə görə isə 4400 manat, bununla yanaşı ağır xəsarət aldıqda 2750 manat, yüngül xəsarət aldıqda isə 550 manat sığorta ödənişinin həyata keçirilməsi nəzərdə tutulur. Məlum helikopter qəzasında şəhid olmuş 14 şəhidin vərəsəsinə 11000 manat bir dəfəli sığorta ödənişi həyata keçiriləcək və qəza nəticəsində yaralanan 2 hərbi qulluqçunun 50% və ya xəsarət dərəcəsi müəyyənləşən kimi onlar da bu bir dəfəli sığorta ödənişlərindən faydalanacaq. Şəhidlərin vərəsələri və xəsarət almış hərbçilər bir dəfəli sığorta ödənişlərini əldə etmək üçün ölüm və ya əlillik eyni zamanda xəsarət halını təsdiq edən sənədlərlə Azərbaycan Dövlət Sığorta Kommersiya Şirkətinin paytaxtda və regionlarda fəaliyyət göstərən filiallarına yaxınlaşa bilərlər, deyə Elmar Mirsalayev qeyd edib. Sosial şəbəkələrdə tanış olduqları şəxsləri Yasamal rayonunda yerləşən Qanlı Göl adlanan əraziyə çağırıb, onlara qarşı quldurluq edən və zərər çəkənlərin şəxsiyyətlərini alçaldan videolar çəkərək hədələyən dəstə üzvləri həbs edilib. Bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Məlumata görə, noyabrın 26-sında Bakıda ali təhsil alan xarici ölkələrdən birinin vətəndaşı polisə müraciət edərək bildirib ki, sosial şəbəkələrdə tanış olduğu bir nəfər onu Yasamal rayonunda yerləşən Qanlı Göl adlanan əraziyə çağırıb. Orada olan yarımtikilidə tanımadığı 4 nəfər ona qarşı fiziki zor tətbiq etməklə bir ədəd dəyəri 1500 manat olan mobil telefonunu və 100 manat pulunu ələ keçiriblər. Həmin şəxslər daha sonra zərər çəkənin şəxsiyyətini alçaldan hərəkətlər edərək onu mobil telefon vasitəsilə lentə alıb, polisə bu barədə şikayət edəcəyi təqdirdə həmin görüntüləri sosial şəbəkələrdə yayacaqları ilə hədələyiblər. Yasamal rayon polis idarəsi və 28-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz əməliyyat nəticəsində hadisəni törətməkdə şübhəli bilinən dəstənin rəhbəri Sadiq Ovçiyev, Ağbaba Musayev, Elnur Vəliyev, Nihad Rəhimli, Sübhan Xanlarov və Akşim Məmmədov saxlanılaraq istintaqa təqdim ediliblər. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər eyni üsulla, yəni sosial şəbəkələrdə tanış olub görüşmək adı altında müxtəlif vaxtlarda daha 12 nəfəri Qanlı Göl adlanan əraziyə çağırıb onlara qarşı quldurluq ediblər. Dəstə üzvləri həmin zərər çəkənlərin də şəxsiyyətini alçaldan hərəkətlər edərək mobil telefon vasitəsilə çəkib. Onların telefonlarına baxış zamanı müxtəlif şəxslərə qarşı etdikləri hərəkətlər və hədə-qorxu videoları aşkar edilərək götürülüb. Qeyd olunan faktlarla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Dəstə üzvləri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin əməllərindən zərər çəkən və hələ də polisə şikayət etməyən vətəndaşlar varsa, bu barədə Yasamal rayon polis idarəsinə, ərazi üzrə polis orqanlarına, həmçinin 102 xidməti zəng mərkəzinə və Nazirliyin sosial şəbəkələrdəki rəsmi hesablarına məlumat verə bilərlər. Mən və dostlarım Instagram sosial şəbəkəsində özümüzü cinsazlıq kimi təqdim edirdik. Və bizimlə görüşmək istəyən şəxslərə Qanlı Göl massivində yəni sahibsiz evlərə salaraq döyüb alçalıcı hərəkətlər edirdik, telefona çəkirdik, üstündə olan qiymətli əşyalarını və pullarını alırdı. Biz videoları o məqsədlə çəkirdik ki, əgər həmin şəxs bizim haqqımızda polisə şikayət edərsə, biz də həmin videoları sosial şəbəkələrdə yayaq. 20-yə yaxın şəxsi həmin Qanlı Göl ərazisində sahibsiz evlərə çağırmışıq və həmin o əxlaqsız hərəkətləri alçalıcı hərəkətləri onlara qarşı etmişik. Onları görüşmək adı ilə Qanlı Göldəki evə gətirirdik. Sadiq gətirəndən sonra biz evə daxil olub, həmin şəxsə qarşı döymək, vurmaq əməllərini eləyirdik. Axırda isə pulunu, telefonunu alırdıq. Həmin şəxsi döyəndən sonra onu videoya çəkirdik və ona deyirdik, səncə polisə desən, sən bu videonu sosial şəbəkələrdə yayacaq. Kiber cinayətlər, korrupsiya cinayətləri, qulluq mənafiyə əleyhinə olan digər cinayətlər törədən və 8 noyabr Zəfər günü münasibəti ilə qəbul edilən amnistiya aktının şamil olunduğu şəxslərin sayı açıqlanıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, amnistiya aktı kiber cinayətlər törətmiş bir şəxsə və korrupsiya cinayətləri, qulluq mənafiyə əleyhinə olan digər cinayətlər törətmiş 41 şəxsə tətbiq olunub. Qeyd edək ki, son dövrlər cəzaların humanistləşdirilməsi üçün alternativ cəza növləri tətbiq olunur. Burada söhbət cərimələrdən gedir. Bunu Baş Prokurorluğun Cinayət Təqibindən Kənar İcraatlar İdarəsinin rəisi, 3-cü dərəcəli Dövlət Ədliyyə Müşaviri Elnur Musayev 8 noyabr Zəfər günü münasibəti ilə amnistiya elan edilməsi haqqında qərarın prokurorluq orqanları tərəfindən icra vəziyyətinə dair brifinqində
edib. Cərmələrin ödənilməsində şəxslərin maddi durumu nəzərə alınır. Bugünə qədər amnistiyanın tətbiq edildiyi cərimə cəzalarının məbləği 500 min manatdan çox təşkil edir, deyə o vurğuluyor. İşğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonasının yaradılması çərçivəsində ekoloji təmiz nəqliyyat vasitələrindən əsasən də elektrik mühərrikli avtomobillərdən istifadə ediləcək. Bunu İqtisadiyyat Nazirinin müavini Sahib Ələkbərov deyib. Onun sözlərinə görə, bugün işğaldan azad edilmiş ərazilərdə müasir elektrik şəbəkələri qurulur. Tikilmiş yarım stansiyalar məsafədən idarə olunan dispetçer nəzarəti və məlumatların toplanması dispetçer idarə etmə sisteminə qoşulur və burada ən yeni rəqəmsal texnologiyadan istifadə edilir. Yaxın vaxtlarda innovativ tikinti materiallarından istifadə olunmaqla inşa edilən 200 evdən ibarət Ağalı kəndinə əhalinin köçürülməsinə başlanacaq. Növbəti mərhələdə Füzuli rayonunun Dövlət Yarlı kəndi ərazisində yeni salınacaq Ağıllı kənd layihəsi çərçivəsində yaşıl enerji, ağıllı idarə etmə sistemi tətbiq edilməklə ümumilikdə ilkin mərhələdə 450 evin inşası planlaşdırılır. Dekabrın 4-də İndoneziyanın Yava adasındakı Semeru vulkanının tükürməsi nəticəsində ölənlərin sayı 22-yə çatıb, daha 20 nəfər isə itkin düşüb. Aşkar edilmiş cəsədlərdən 5-nin şəxsiyyətini müəyyən etmək mümkün olmayıb. Yava adasının ən hündür zirvəsi və ölkənin 130 ən aktiv vulkanından olan Semeru vulkanının püskürməsi zamanı daha əvvəl 27 nəfərin itkin düşdüyü, 50-dən çox insanın isə xəsarət aldığı bildirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabrın 7-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər saatlarında zəif duman olacaq. Axşam bəzi yerlərdə çiskinli olacağı ehtimalı var. Mülayim cənub qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-9, gündüz 11-14 dərəcə isti, Bakıda gecə 7-9, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 770 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 11-16 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 6-11 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.